Ermənistan daha əvvəllər torpaqlarımızın işğalda olduğu vaxt atəşkəsi pozması bizim üçün bir alışkanlık halına gəlmişdi. Kanal 13 xəbər verir ki, bunu Milli Azı açıqlamasında hərbi ekspert, ehtiyatda olan Polkovnik Ruslan İmamquliyev deyib. Polkovnik bildirib ki, Azərbaycan dövlətinin marağında yalnız bir məsələ var. Nəzərə alaq ki, artıq bugün öz sərhədlərimizdəyik və məhz bu ərazilərdə bizim dövlət sərhəd xidmətinin hərbi qulluqçuları dayanır. Ermənilərin bu addımı Azərbaycanın dövlət sərhədlərini pozmaq deməkdir. Buna görə də sərt bir şəkildə layiqli cavablarını almalıdırlar. Təbii ki, burada müxtəlif bəhanələr olacaq. Ermənistan daxilində siyasi gərginlik, fikir ayrılığı, diqqət yayındırma məqsədləri ola bilər. Amma bütün bu hallar Azərbaycan dövlətinin marağında deyil. Azərbaycan dövlətinin marağında yalnız bir məsələ var. Dövlət sərhədlərini, ərazi bütövlüyünü qorumaq və atılmış hər bir addıma qarşı sərt bir şəkildə cavab vermək. Bugün yaranmış bu vəziyyətdə bizim Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçuları, Azərbaycanlı Silahlı Qüvvələr və bütün aidiyyatı qurumlar bu istiqamətdə gərəkli addımlar atmalıdır və düşünürəm ki, atılacaq da və bununla bağlı tədbirlər də görülüb. Xatırladaq ki, mayın 24-dən 26-sına dək Azərbaycan ordusunun Kərbəcər və Gedəbəy rayonlarında yerləşən mövqeyləri Ermənistan Respublikasının Ceqarpunik vilayəti ərazisindəki düşmən mövqeylərindən fasilələrlə atıcı silahlardan atəşə tutulub. Eyni zamanda Ermənistan tərəfi təxribat məqsədi ilə Şuşa şəhəri ətrafında yerləşən postlarımız istiqamətində avtomat silahlardan havaya atəş açıb. Cavab atəşi açılmayıb, itki yoxdur.